Bu güllər adətən meşədə bitir. Adına da bizdə Xədicə gülü deyirlər. Xədicə gülü. Çox gözəl güllərdir. İndi bunu anam bağda əkib. Bu da bütün yayılıb bağın ərazisində. Hər yerdə var. Hər yerdə var. Bu fındıq ağacının dibində bitib. Belə bu formada. Çoxlu bütün bağa yayılıb. Özəl bir neçə rəngi var. Ağ. Bənövşə rəngdə. Burada çoxlu özəl bənövşələr də var. Baxın. Boynun büküb dayanıblar. Hər yerdə var bax. Üç dənə ağacın dibində. Gördüyünüz kimi Xədicə gülləri hər yerdə əmələ gəlib. Qəşəng topası da burada var. Yenə də deyirəm, buna bizdə yəni şimal bölgəsində Xədicə gülü deyirlər. Niyə Xədicə gülü deyirlər? Tarixi nədə olar bilmirəm ben. Belə işlər.